Bugün Azərbaycanın ümummilli lideri, müasir Azərbaycan dövlətinin banisi Heydər Əliyevin anım günüdür. Heydər Əliyevin Azərbaycan iqtisadiyyatının inkişafında böyük və müstəsna rolu olub. Ötən əsrin 90-cı illərində ölkəmiz yalnız dövlət müstəqilliyini itirmək təhlükəsi ilə deyil, eyni zamanda daxilən parçalanmaq təhlükəsi ilə qarşı-qarşıya qalmışdı. Bu ağır vəziyyətdən Azərbaycanı 1993-cü ildə xalqın istəyi ilə yenidən hakimiyyətə qayıdan ümummilli lider Heydər Əliyev qurtardı. Beləliklə, müasir, müstəqil Azərbaycanın yeni inkişaf dövrü başladı. Azərbaycan iqtisadiyyatına xarici investisiyalar yatırıldı. Ulu Öndər digər sahələrdə olduğu kimi bu sahədə də köklü dəyişikliklərin aparılması üçün yeni imkanlar yaratdı. Bu siyasətin başlıca istiqamətlərini bazar iqtisadiyyatına keçid və dünya iqtisadiyyatına inteqrasiya təşkil edirdi. Müstəqilliyimizi qazandıqdan 10 il sonra dünya azərbaycanlılarının birinci qurultayında ümummilli lider ölkəmizin yeni inkişaf yolunun necə çətin bir tarixi şəraitə təsadüf etdiyini etiraf edirdi. Azərbaycanın iqtisadiyyatını dünya iqtisadiyyatı, inkişaf etmiş dövlətlərin iqtisadiyyatı, bazar iqtisadiyyatı sisteminə keçmək prosesinə başlamışdır. Bunlar hamısı Azərbaycanın ağır və çətin bir şəraitdə yaşadığı zaman baş vermişdir. Heydər Əliyevin uzaq görən siyasəti və gərgin fəaliyyəti nəticəsində ağır şərtlərə baxmayaraq ölkəmizin sosial-iqtisadi inkişafı və dünya təsərrüfatı sisteminə inteqrasiyası sayəsində çox böyük nailiyyətlər əldə olundu. Heydər Əliyevin rəhbərliyi ilə iqtisadi islahatların mühüm istiqaməti olan özəlləşdirmə prosesi uğurla həyata keçirildi. 1996-cı ildən ümumi daxili məhsul istehsalı ilbəil artmağa başladı. Respublikada görülən təxirəsalınmaz tədbirlər nəticəsində iqtisadiyyatda tənəzzülün qarşısı alındı və beləliklə 1994-1995-ci illərdə bugünkü nailiyyətlərin əldə olunmasının təməli qoyuldu. Əziz dostlar, əmin ola bilərsiniz ki, Azərbaycan bir müstəqil dövlət kimi 10 ildir ki, öz ayaqları üzərində möhkəm durub. Bu dövrdə biz Azərbaycanın müstəqilliyini inkişaf etdirmişik və mən bugün bəyan edirəm ki, Azərbaycanın müstəqilliyi əbədidir, dönməzdir, daimidir. Azərbaycan Respublikasının iqtisadi siyasətinin öncül istiqamətlərindən biri də müstəqil dövlətin neft strategiyasının hazırlanması oldu. Bu strategiyanın həyata keçirilməsinə 1994-cü il sentyabrın 20-sində Azərbaycan Respublikasının dövlət neft şirkəti ilə dünyanın aparıcı ölkələrinin ən məşhur neft şirkətləri arasında Xəzər dənizinin Azərbaycan bölməsindəki Azəri, Çıraq və Günəşli yataqlarının birgə işlənməsi və neft hasilatının pay bölgüsü haqqında fəaliyyət müddəti 30 il olan müqavilənin imzalanması ilə başlanıb. Məhz həmin illərdə geriləmənin qarşısı alındı və 1996-cı ildən etibarən dirçəliş dövrü başladı. Ulu Öndər tərəfindən həyata keçirilən qətiyyətli iqtisadi islahatlar az bir zamanda geniş beynəlxalq dəstək aldı. Beynəlxalq Valyuta Fondu və Dünya Bankı tərəfindən Azərbaycanda iqtisadi islahatlar haqqında xüsusi proqram hazırlandı və ölkəmizə maliyyə yardımının göstərilməsinə başlanıldı. 2001-ci il yanvarın 25-də Avropa Şurası Parlament Assambleyasında çıxışı zamanı Heydər Əliyev bu sözləri deyib. Bugün biz mühüm tarixi anlar yaşayırıq. Vahid və bölünməz Avropanın tərkib hissəsi olan Azərbaycan Respublikası Avropanın möhtəbər nüfuzlu təşkilatına, Avropa Şurasına daxil olmuşdur. Biz ümum Avropa dəyərləri xəzinəsinə öz töhfələrimizi gətirməyə hazırıq. Əsrin müqaviləsinin imzalanması ilə yanaşı hasil olunacaq neftin dünya bazarına çıxarılması üçün əlverişli marşrutun hazırlanması da mühüm əhəmiyyət kəsb edirdi. 1999-cu ilin noyabrında Azərbaycan, Gürcüstan və Türkiyə prezidentləri Amerika Birləşmiş Ştatlarının dövlət başçısının iştirakı ilə Bakı-Tbilisi-Ceyhan əsas ixrac neft boru kəmərinin inşa edilməsinə dair hökumətlərarası saziş imzalayıb. Azərbaycanın neft strategiyasının həyata keçirilməsi, regional sabitliyin möhkəmləndirilməsi və qonşu dövlətlərlə, xüsusilə qardaş Türkiyə ilə strateji tərəfdaşlıq münasibətlərinin daha da dərinləşməsində mühüm əhəmiyyət kəsb edirdi. Heydər Əliyevin 1997-ci ildə qardaş ölkəyə səfəri zamanı Türkiyə prezidenti Süleyman Dəmirəl ümummilli liderin iki ölkə arasındakı münasibətlərin inkişafında oynadığı rolla danışıb. Aziz qardaşım Əliyev, iki qardaş ölkə olan Türkiyə və Azərbaycan Cümhuriyyətləri arasındakı mövcud işbirliyini geliştirməyə yönəlik göstərdiyiniz çabaları büyük takdirlə qarşılıyoruz. Şahsınızın qayrətləri ilə bu iki qardaş ölkənin arasındakı yaxın ilişkilərin
daha da güçleneceğine ve gelişerek devam edeceğine olan inancım sonsuzdur. Azerbaycan'ın çağdaş ve kalkınmış bir devlet haline gelmesinde Azeri halkının çabaları yanında sizin tarihi şahsiyetinizin, üstün yönetim anlayışınızın, uzak görüşlülüğünüzün ve karizmanızın yeri çok büyüktür. Sizin üstün çabalarınız sayesindedir ki bugün Azerbaycan egemen ve bağımsız bir devlet olarak uluslararası camiada muteber bir yer kazanmıştır. İkili ilişkilerimizi daha da ileri götürmek için gereken adımları atmak hususundaki siyasi iradeniz her türlü övgüye layıktır. Türkiye-Azerbaycan ilişkilerinin geliştirilmesine ve iki kardeş halkın daha da yakınlaştırmasına yaptığınız değerli katkılar sebebiyle size bu devlet nişanını takdim etmekten büyük onur ve kıvanç duyuyorum. Beləliklə, tam əminliklə demək olar ki, 1993-2003-cü illərdə Azərbaycan iqtisadiyyatı böhran və tənəzzül məngənəsindən çıxaraq iqtisadi inkişaf və yüksəliş yoluna qədəm qoyub. İmumilli lider Heydər Əliyev tərəfindən təməli qoyulan və Prezident İlham Əliyevin başçılığı altında uğurla davam etdirilən sosial-iqtisadi inkişaf strategiyası nəticəsində əldə olunan nailiyyətlər Azərbaycanın gələcəkdə də daha böyük uğurlar qazanacağına zəmin yaradıb. Əziz həmvətənlər, bir daha öz ürəyimdən gələn fikirləri bildirmək istəyirəm ki, hər bir insan üçün onun milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm, bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam.